hansı gəlin içində sən durarsan, oynarsan, beyrəyin küləyini yerə vurdum deyib ən məni xar eləyərsən. Yox, gözüm döndü, qayadan atacam səni. Öyünərsə, ər öyünsün, aslandır. Öyünməklik arvadlara böhtandır. Yer şahid olsun, göy tanıq olsun. Mən sənə munisəm, yaram, qıyma mənə, iqidim. Gözəlim, incə bildim. Öldürməyə mənə iş səni qıyar mıydı? Öz canıma qıyardım, sənə yox. Mən səni sınayırdım.